Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ukrayna Silahlı Qüvvələrinin 80-ci ayrı desant hücum briqadası işğalçı Rus ordusunun 2 müasir T-90 Vladimir tankını sıradan çıxarıb. Görüntülər sosial şəbəkələrdə yayılıb. Rus ordusunun fəxrlə təriflədiyi bu tanklar Javelin daşınan tank əleyhinə raket kompleksi ilə məhv edilib. Tankların vurulması görüntülərini təqdim edirik.